Özbek, tam farklı tam. Ziyafet kurulup zorahta, bugün ziyafet kurulup zorahta. Hemşe görey biz sizi toy büsahta, hemşe görey biz sizi toy büsahta. Bugün ziyafet kurulup zorahta, bugün ziyafet kurulup zorahta. Hemşe görey biz sizi toy büsahta, hemşe görey biz sizi toy büsahta. Yoktu izahi, beyimizin güneşli olar sabahi, beyimizin güneşli olar sabahi. Hoşbaxt eylesin bu beyi ilahi, sevinçli günler yaşasın hayatta, sevinçli günler yaşasın hayatta. Bugün ziyafet kurulup zorahta, hemşe görey biz sizleri toy bisahta, hemşe görey sizleri toy bisahta. Çağırıp bu yere yönelmişik biz, çok şükür Allah'a düzelmişik biz. Zorahta çok toylara gelmişik biz, bizlere destek durur cemaatta, bizlere destek durur cemaatta. Bugün ziyafet kurulup zorahta, hemşe görey sizleri toy bizahta, hemşe görey sizleri toy bizahta. Eşidikine meyhana ustadını, görünüze görsedir istidadını. Konakların geydeligek adını, 5-10 manat şabaşı sırası kahta, 5-10 manat şabaşı sırası kahta. Kamran mende söz deyirəm şifahi, şair odur gedir sənətdə dahi. Beyimizi xoşbaxt eləsin ilahi, hələ şabaş getirib 50 manatda, hələ şabaş getirib 50 manatda. Bugün ziyafet qurulub zorahta, beyimiz elə belə oğlan deyil, bey sən üçün elə belə oğlan deyil. Toyuna gəlib bahalı nəqliyyatda, toyuna gəlib bahalı nəqliyyatda. Bugün ziyafet qurulub zorahta, həmşə görəy biz sizi toy. Saxla bu dövranda şərəf gedginə, sən mənə meydanda hədəf gedginə. Kamran əmən maşına tərəf gedginə, hotta yine pasosu çek kasatta, hotta yine pasosu çek kasatta. Bugün ziyafet kurulup zorahta, hemşe görey biz sizi toy büsahta. Ha, el çalın. Sağ ol kardeşim. Ne var lan? Yaşı daha ne var be ya? Sağ ol, sağ ol. Gördün dedi valla. Gördün ha? Kardeş bak. Sağ ol, sağ ol. Şimdi nezes. Sağ ol, böyle işim. Gördün ha? Kardeşim. Ah sakal görsen neze bakır. Ben sana diyeyim ki kardeş. Bak. Stil. Sil yaratmak lazım. Yok ya. Ömrü boyu anca bir sen de iç gününde gelmişim meclislere. İndi buna bak, babuskaya bak kardeşim. Bildim de, ayıbıcı da ben bunu tabi bilmirəm. Üreğim sıkılır mənim de. Bu nedir bu, nedir bu? Üreğim sıkılır, üreğim sıkılır. Hem ki, bir yabusu bir de gelmişsin meclise. Onu üreğim sıkılır da kardeşim de. İndi sen bir de bak, bu stile göre, ulduzlar bağı restoranında, gör bizi necə qarşılayacaq. Ha görəndə. Baba bir dəfə qarşılamağa bax. Qarşılamağa bax. Qarşılamağa bax. Ha! Ay, nə edirsən bura? Mənə mən bir yerdə susaq daram. Mənə hələ padası. Nə var? Nə padmısan? Hələ 5-ci sırada salam da vermək lazımdır. Hələ gəl gəl. Mənə bir yanım elə. Biz qalıb getdə. Gördüm 5-ci sırada. Biz qalıb biz absantıq biz qardaş. Ha yox, absantıq. Sən bir daha başa gedir, qovacam ki bizdə. Avaram bir avara. Deyən bir dəfə deyən. Ha! Atopa.
nereye göndermişsin ben söyle. Tecavüzsen göndergiler. Ay abaladın ikisi de. Ya, bilmiyorum ben. Bilmiyorum daha ben gittim. Övmeyle istikanlı dinlen meyhana. Edebli erkanlı dinlen meyhana. Aynesiyim canlı dinlen meyhana. Biraz yaxşı canlı dinlen meyhana. Sesin yaxşı çıkmıyor aparatta. Sesin yaxşı çıkmıyor aparatta. Bugün ziyafet kurulup çorakta. Bugün ziyafet kurulup çorakta. Əcəb başqa cür nə maraqdır bugün. Beyin adına kefti damaqdır bugün. Toyda qazilər də qonaqdır bugün. Biri əskər o birisi kəşfiyyatda. Biri əskər o birisi kəşfiyyatda. Həmişə biz toyda olaq coraqda. Ona görə də vardı sözü Kamranın. Xəstələrin biz tapırıq dərmanın. Onlar arxasında Azərbaycanın. Onlar arxasında Azərbaycanın. Qazinin gülləsi var avtomatda. Qazinin var gülləsi avtomatda. Bugün ziyafət qurulub coraqda. Bugün ziyafət qurulub coraqda. Bugün ziyafət qurulub coraqda. Bugün ziyafət qurulub coraqda. Sağ ol, mağ olasın. Sağ ol, sağ ol. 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 Çay soruşurlar benden. Hadi biz çayçı da örüyü bizi. Biz öyle bir... Ne sen bilirsin? Gelirdik yana öyle. Hayır. Haradan, haradan. Açığı biz daha yani... Şairi. Öyle yol istedik ki bir daha çaynıkta götürerek getirerek buraya. Mehmet Mesut'un sözü. Şirinli geldi de böyle geldi. Açığı hala dün önce. Yok abi biz bir daha Mehmet Padnısı... Şey... Padnısı bir daha bir yere isen. Sesler abi. Kahtala bir yere koyalım. Kahtala koy Padnısı. Kahtalanan da dörde bu mühkemdi bu materyali. Kahtalanmıyor. Kahtalanmıyor koy buraya. Sen de sahip edemeyeceksin bu sen. Ben haradasa 3 haftadır bu sanat diyemeyeceğim. Ben de... Asıl sözü bir yavru olacak diyebilirsin. Gülmen lazım değil. De, evvela kardeşlerin salamlıyorum hamsını. Ben kardeşi tanıyorum YouTube'da rivayetler değil. Ama ben ona sübut edeyim ki rivayet ne olur bir de mavi. Hayır hayır. Hayır hayır. Hayır hayır. Hayır hayır. Hayır hayır. Tamam şeyle gel, çocuğum. Her de sen de. İki tane inay saklıysan abi, bütün gün oralardan bir yerde sen. Yok, hadi mol mol mol. Aç, bir böyle otur, bir gör oyna. İsteyelim bir tane rivayet diyeyim, demek. Bu ne rivayet değil bu? Dünenleri sistem koydurmuşam koluma. Adam da sistem koyduranda böyle uzanır akı, böyle darıxır böyle bir saat. Deyineyim, deyineyim. Bir tane rivayet geldi beynime, onu yazdım. Kağızda olmalıdır, onu ben hara koydum rivayeti. Dalcı yoktu da, iki tane dalcı bin var. Ne yaparsan? İçine de baktım da. Ne yaparsan? Rivayet yazmıştım varağa, taba bilmiyorum, hala koymayacağım onu da. Aa, gel de lan. Ha bak, bayağı bunu uçurdun ha. Hala kuş düzeldim, sen ver kuşsan, sen ver buraya görmüyorum lan diye. Ne çok lan sen, emekli zahmet diye bu ye. Şöyle daha da göre ne yazmışsan diye. Yüz lira, emekli bilir. Cemaat gözlüğü, cemaat toy. Ha bağışla da, gideyim. Kulağa söndey dostlarım, var canımda azarım. Sevgi apaslı şeydi, həmişe xətrimə dəydi. Başıma su tökülən günü, sınıxmışam düz günü. Bir gün yenə otaqda, oturmuşdum qırağda. Dedim hava alın biraz, taksi eylədim zakaz. Bindim özüm taksiyə, neyniyəcəm diyə diyə. Sonra şotumu itirdim, risk yolumu değiştim. Dedim şoföre saxla, verip bir yere saxla. Dedi ki sol solağdayam, dedim əsəbiyam qaqam. Dedi mənə dəxli yoxdur, neyse ahırım. Nə
geldi sen aşağıla. Neyinirsən, cəmaatın toydur, neyinirsən? Bu axırı mən düz gətirilməmişəm. Ha, bu nə rəvayətdir? Rəvayəti bu deyə bu kişi deyir, əcdaha kimi bəda. Mən axırı necə? Qoydusun, deyən bir dəfə, qoydusun qulaq as. Amma pişmiş, əvvəli gətirmişəm, axırını gətirəm. Bax gör rəvayəti necə deyirlər, nə rəvayət deyirlər, yazıb durub gəlmişəm bura. Dostlarımız eyləsin istirahət. Sən elə otur, mən deyərəm rəvayət. Nə var ala, nə baxırsan gözümə? Mən bir qulaq as ki, nə sözümə. Şairlərin başqa cürdü marağı. Mən deyəndə otur ginən aşağı. Sən ki, sən etdə olmayıb adım. Görməyirsən sözünü deyir ustadım. Qonaqlara həmşə olub səmimi. Utanmırsan burada durub nəsimi. Kamran ilə yan yana söz deyəndir. Bu şairlər əmməşə düz deyəndir. Sən elə bir manın marağına bax ki, nə. Başındakı bir papağına bax ki, nə. Hələ bu birisi də gəlib yanında. Nə deyəcək bu ustadın meydanında? Sizi kimi adamlar çoxdur həyatda. Belələri olmamalı toyda biz hatta. Bəy bizdən eyliyib istəyimizi. Gəreydi biz tərif edək beymizi. Vergi də qoy qırağa bu sənliyi dögül. Bu sənin istədiyin şənliyi dögül. Dur ayağa vahşi çıx elə bayıra. Yoxsa mənə adam gərək ayıra. Mən bunların özüm qoyum qeydini. İkisinin də salacıyam elə meydini. Özüm bilirsən kitabım var mənim. Rəvayətdə hələm olmayıb tənim. Bədahətən sözünü deyən şairəm. Mən külli boy vəzni deyən şairəm. Mehman bilir necədir mən meyxanam. Mənim əlimdədir toyxanam. Siz də bizi ilə olmuşuz həmxana. Ağızdakı başdan ayağa quşqana. Sizdən şair olsa olar beqar. Qoy onu stola gedməklə bir yana. Diqqətindən sən qulaq az kamrana. Mən sənə demərəm həyatda yüz yaşa. Rəvayət nədir səni sallan başa. Biraz da qaldır o sureti. Bilsin sözün ki necədir hikməti. Başlayanda valla diyanmıram mən. Mənim təbim gəldi yubanmıram mən. Məndən gəlməyəcək Azərbaycana. Baxay qaqaş bu cür olur meyxana. Sən kimlər ləkədir bizim sən etə. Bir bax yine məndə olan söhbətə. Təbim gəlib dürmə ilham gəlib. Məylə deyirsən sənə reklam gəlib. Bu nə buğdu saxlamısan dodaqda. Bu nə buğdu saxlamısan dodaqda. Bax ki söhbət eyləyərik qırağda. Bunlar meydinin salarıq nəsimi. Elə bizim ala bunların qənimi. İkisimiz olaq bunların qənimi. İndi gördün nə cür olur rəvayət. Sən də gəlib göstərsən fərazət. Axtiyasan get fayla çayıvi. Gəlib tapkinən toyda öz tayıvi. Deyməkinən şairə meyxanədə. Əsəbləşib dur birə meyxanədə. Hissənə birdən birə meyxanədə. Mənə də saç durdun elə baxma qardaş. Mən ölsənə yumruğu vırram bir baş. Heyif ki söhbət də olar maraqlı. Rəvayət elə budur da sesli soraqlı. Eşittin mi? Necədir? Yaxşı idi. İndi nə deyəcəksən? Mən də elə yazırdım da, burada mən də axırı yaxşı gətirəmədim də, nə var? Elə şey cəmaatı toyunda deyərlər, ziblə salarsan özü də bizi də, elə şey deyərlər cəmaatı toyunda. Mən aldı, efirə gedirəm. Kənd yeridir, bura, bura kənd yeridir, belə şey eləməyin. Qardaşlar, əsəbləşməyin. Əsəbləşməyin, Kamran qardaşımızı doğrudan alışacaq, sən balağa boyu yerə soxun, belə düzdür. Ya, qardaş, düzdür də, belə rəbayət deyərlər. Gördün, Kamran qardaşım necə dedi? Tandım, öldüm, girdim sənin yerimə yerə. Yazıb götürüb gəlib, elə utanmıram. Bir daha, eşq olsun deyirəm, sizə alqışlarınızı görmürəm. Sağ olun. Alqışlayan əlləriniz var olsa, qardaşlar. Bəh, bəh, Arifin qəlyanına eşq olsun. Bir dənə Arifin qəlyanına alışacaq, qardaşlar. Arif qardaşımızdır, Arif sağ olsun. Bütün toylarda bizə beləsə qəlyan düzəldir, sağ olsun. Arif, sağ ol. Nə oldu? Gözəl bir qəzəl deyəcəm sizlərin şərəfinə. Əlimi sinema salım. Çardım o qəzəlim. Qardaşlar, bir qəzəl yazdım o gün, pis çıxdı. Əslinə qalsa, biraz nədir? Tə
taraz pis sıxdı. Ofsiant idim. Bir ara bir kız var idi. Dedim mən ölüm, salfetkaya nömrəvi yaz. Pis sıxdı. Ata ya pis sıxdı dayan. Sonra taksi oldum. Sonra taksi oldum dedim. Kartla vermeyin zakazı. Pis sıktı. Mühendi oldum, toya gittim. Kışkıran vakti avaz. Pis sıktı. Biri söydü məni, dedim verəcəm ağır cavab. Dedi ver, dedim kamaz pis sıxdı. Aldandım elim məsəlinə, fazı pazla çardarlar. Pazla çardılar deyə, paz pis sıxdı. Pazdan çarptılar deyə, paz pis çıxdı. Əbi o, Çağırdı qardaş. Sən əbi, biraz o... Qəzəlxanlardan ayıbdır, bu nə qəzəldir? Ya qardaş, demirlər ki, pazı pazdan çıxardırlar. Ayıbdır, sən Fetqaz adına dönməyiz, amma atan toyunda. Sonra sənə görə bizi də toya çağırmayacaq. Ağa, mənim var, gəlin nəvəsi yazıb onu, onun hələ 4 yaşı var da, o bilmir axı, Salfetqa ilə nömrə ötürməyəcək, nədir? Ayıbdır, elə şey deməcəm, amma atan toyunda. Bəsə, yəni, qafiyyə açar deyək qardaşlar. Ali, kardeş aç kapıyı, demeyen. Demeyen. Ne diyor? Ne böyle olsun. Aa, demeyen. Ne ürev istiyor? Ben bana kaymağı ne istiyor? Aa, ben kaymağı bir şey. Böyle bir şey diyor ki bu gene diyebilmesi. Aa, eğer diyemezse balaga el olsun. Ben balaga hayır el olsun he. Bir defa da özün elenç oldu ha. Ben ne diyorum bak, sözüm ben değilim. Bilmiyorum bak sen onu ne diyorsun. Neyse da kardeşim aç. Gölü deyə bilir yoxsa. Nə cür ürək istəyir qafiyə? Hansından? Əruz, oynaq, muskalli, hansından? Muskalli mən bu dəqiqə hazır. Bir dənə yanıq kərəm verin, dağıdım ortalığı. Əruz, oynayım da özüm. Yanıq kərəmi oynamaq da lazımdır. Əruz lazımdır, yemək deyib gəlmişik, sən başqa bir şey dinlə. Muskalli. Muskalli, istəyir, Lüboy mahnı oynayaram sənə. Oynamaq yox, meyxanadır. Nə oynamaq? Yanıq kərəm oynamaq istəyir, gəl oynayaq. Yəni də nə yağı, kəmə oynamağa yəni. Saz üstündə bir dənə deyil. Saz bilirsən nədir? Aday, yekə oğlansan, sən də dayı, nə alım sənəcək? Sazı bilirsən. Öyle meyxana necə bilirsən? Gəl, gedək, saz üstündə. Siz görək, siz görək. Tut nəsimi bir dənə qafiyə. Bir. Gedək, Girey meydana meydana diyey meyxana meyxana. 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 Nəsimi girmə meydana, qocaya çətindir meyxana. Dayan Ariflə yan yana, dayan Ariflə yan yana. Giriş gəl yana, gəl yana, giriş gəl yana, gəl yana. Atıl meydana, meydana, atıl meydana, meydana. Məclisi meydanda gəlir, alqış oldu can da gəlir. Şairə qəlyan da gəlib, şairə qəlyan da gəlib. İkisi yan yana, yan yana, ikisi yan yana, yan yana. İkisi yan yana, yan yana, ikisi yan yana, yan yana. Ay haram yiyib kökəlmisən, bu məclisə yönəlmisən. Afçıyan kimi gəlmisən, afçıyan kimi gəlmisən. Saysız iskana, iskana, saysız iskana, iskana. Atıl meydana, meydana, atıl meydana.
Yaşımdı belli mənə Nəsimi ver əlli mənə Nəsimi ver əlli mənə Tüpürüm atsana atsana Tüpürüm atsana atsana Darıxma işler düzəlib Hamı bu səmtə yönəlib Tut əllini qırxda gəlir Tut əllini qırxda gəlir Çatdı doxsana doxsana Çatdı doxsana doxsana Gördün Gedim Damaşqa gedikirəm Sevə sevə eşqə gedikirəm Bağışda məşqə gedikirəm Bağışda məşqə dey Bağışda məşqə gedikirəm Gedək idmana, idmana Gedək idmana, idmana Girey meydana, meydana Diyey meyxana, meyxana Bu meynənəm xana olar Girməyi meydana olar Ala belə meyxana olar Ala belə meyxana olar Ağız quşxana Ağız quşxana quş Atıl meydana meydana Meyxananı şən deyirəm Alqış edin mən deyirəm Çoraqda əhsən deyirəm Çoraqda əhsən deyirəm Hər bir oğlana oğlana Hər bir oğlana oğlana Hər bir oğlana oğlana Bir dənə burda olun gedək, bir dənə burda olun gedək Dəyək səl yana, səl yana, dəyək səl yana, səl yana Bir dənə səl yanda işim var, nə 10 dəqiqə gəl Səl yan bakı Məclis var da Meyxanadır, meyxanadır Dur gel Orada da toy var da Toyda zakazla de günəm Meyxana sazla de günəm Sən bu avazla de günəm Sən bu avazla de günəm Bir dənə zanzana zanzana Bir dənə zanzana zanzana Diyey meyxana meyxana Diyey meydana meydana Süsən sündür Bitirmişəm Hünərlərimi Yitirmişəm Meyxana, meyxana Mən cəmaat deyir xiyar Sən öl gizlədim nəyi var Sən öl gizlədim nəyi var Quyruğu olsa oxşayar Quyruğu olsa oxşayar Sən öl doyşana, doyşana Sən öl doyşana, doyşana Sən özüvi öymə ginən Çalış söyüş söymə ginən Ax ətrimə çox deymə ginən Bu şairə deymə ginən Dönər aslana aslana Dönər aslana aslana Doğuşan nə dağı? Doğuşan nədir ya? Şiir diginən, qartal diginən, qalabar diginən Saxla bir dağı, doğuşan nədir ya? Meyxana deyir, doğuşan nədir? Gedək meyxana, meyxana Gedək meyxana, meyxana Meyxananı can dedi bu Yaratdı səhman dedi bu Şairə doşan dedi bu Şairə doşan dedi bu Lənət şeytana şeytana Lənət şeytana şeytana Hay kamran qışqırır yuxuda Bizə verən olmadı suda Rəvayət deyir ki bu da Rəvayət deyir ki bu da Budi budi şopana şopana Abudi şopana şopana Abudi şopana şopana Hayimdan Aman verin siz deyirəm Əliysa Yere qoyuram diz deyirəm Nəsimiyə söz deyərəm Nəsimiyə söz deyərəm Gedər tulla
tullana tullana gider tullana tullana gider tullana tullana. Ay ben bilirim ki bu ne yapar? Ne yapar? Ne yapar? Ne yapar? Ne hara göndermişim ben sizi? Beşinci sola gittim baktım. Ha, beşinci sola baktım. Biraz altı böyle bir küçük akmıştı. Altına salfet koydum. Hayır kısmı sen. Ne sağlık? Sağlık gibi. Ne yedin üstüne ben şu an? Yıkısın sen. Başımızı kara vermeyimler Serdar burada. Bağır bağır koyma lan. Sen bir şey çattın. Her yerinden duran meyhane değil. Her yerinden düşünen ben şuna. Ha bu adresimiz kaldı ya. Kattala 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 onu. Ne bakayım. Ben işten çıkardım ama ben de lazım diye diyelim. Sen git lan hadi. Çıktın daha ne? Tamam tut oynaşılık sağlayı çıkıyor. 5 makul kazanırım ben sana. 5 olmasın. Ben sonu sana. Ay ya. Hayır o geçsin ama yıkıma sana. Gözler sağ ol abi. Sanma sözden inciyirem. Hayda. Meyhaneyle geyniyirem. Müşayetine göre deyirem. Müşayetine göre deyirem. Sağ ol mehmana mehmana. Sağ ol mehmana mehmana. Girey meyhana meyhana. Girey meydana meydana. Ne varsa cesarette ginen. Göster ferasette ginen ya. Sen de revayette ginen, sen de revayette ginen. Koşul camrana camrana, koşul camrana camrana. Basıl meydana meydana, akıl meydana meydana. Şair diyer ehvalatın, Aysan. Şehitler verib hayatın, gaziler öz avtomatın, gaziler öz avtomatın. Attı düşmana düşmana, attı düşmana düşmana. Girey meyhana meyhana, girey meydana meydana. Merhaba, gün vurup meydorun. Ne dedin kardeşim? Gel yine. Bizi vurup ter olmuş ana. Hayır öyle deme, gel çık da ye çoğlan seni. Sen inansan ki, mənim toya gitmə, axotum da yoxdur. Sənin canın üçün, əhvalım yox, qanım qaradır, heç açıq heç qafiyə də gəlmir. Bir dəyən yoxdur qardaşım, bir dəyən yoxdur. Qanım qaradırlar ya, 5 manat cibimizdə pırmız yoxdur. 25 manatdan toydan yumuşam. Adama 25 manat. Görürsən, prodüsürdə pırmışam ki, əlavə rəsotunu çıxmasın da qardaşım. Sən deyirsən ki, qafiyə gəlmir, falan gəlmir, qanım qaradır. Neyim axı mən? Dəyən yoxdur, qanım qaradır. Bu dəqiqə sən elə bir dənə bir şey verəcəm. Onu qəbul eləyəndən sonra nəinki qafiyə ya, qəşək qəzəl yazmağa başlayacaqsan. Ne diyor? Glikoza. Ne baxım dedin ha? Ne diyor? Tələsmə, tələsmə. Tələsmə. Ver ciğerim yandı, ver daha. Of, iğne bağ bunu, iğne bağ. Turunlamanın sesine bağ. Mən sizdə sağladam, mən... Ay, zanaydan. Sən canın üçün bir dənə qafiyə gəldi beynimə. Nə gəldi? Səhər səri mən içdim glikoza, həmən dəqiqə qanımda qalxdı doza. Alay, sür getdi, sür getdi. Mən ver, mən içim, sən sür, getdi, yalan, getdi.
Tam fərqli ton.